gözəl həmkarım, qardaşım İman Zaman və bütün bacı qardaşlara. Çünki mən hamını bacı görürəm də, ona görə deyirəm bacı qardaşlara. Nə, indi bacı görürsən də? Ha? Hanım ağalara. Ha, ağalara, dedim baxa, adıysan hamını bacı görürəm. Vay bək, elə siz simanızda, o taylı bu taylı Azərbaycandan qardaşlarımızın bayramı təbrik edir biz öz adımızdan. Çünki gələndə dediniz ki, 50 meli, bizdə 50 yoxdur. Biz o taylı bu taylı Azərbaycanı, hamımızın Novruzumuz mübarək. Bilirəm ki, əli də tez-tez gedib gəlir. Bizim salamlarımızı, sevgilərimizi dolu qucaq. Qucaq. Onları sevgilərimizi dolu qucaq göndərin. Niyə ki, bizdə bu verilişə və bu kanalla, kanal isə İranda. Mən deyirəm bəlkə burdan çox baxırlar və birinci verilişdə yəni kanal da Azərbaycanda ən baxımlı kanal Azərbaycanda İranda S-dir. Bəli. Bəli. Doğrudan ona görə də burdan üzümü tuturam. O taylı bu taylı Azərbaycanlı qardaşlarımıza. Və əlinin qucağına sevgilərimizi verir və əlini İrana göndərir. Artıq görsən, Ruzu xanım da deyir o taylı bu taylı qardaşlarımıza. Bu da bazı. Hər az bizdir. Sən bacılara de, o qardaşlara de. Bazı problemi. Elə mən başa düşmürəm bu nədir. Biz bizdə bacıya da qardaş deyirlər. Çünki elə bacılarımız var ki, qardaş kimidirlər. Hə, ona görə çox təşəkkür edirəm. Qucaq dolu sevgilərim əlidən gedir sizə. Alqışla əlini yola salın. Elə burada yeri gəlmişkən açıqlama verim. Bəli. Tanış olun, mənim təzə tərəf müqavilim. Artıq Ülfət bu verilişi aparmayacaq səndən. Elan elə də. Artıq mən bitdi də. Hə, mən aparıram verilişi və burdan elan eləmək istəyirəm ki, mənim növbəti övladlığım Babəkdir. Yəni oğlum Babək, buyurun sevin. Ona görə də bilirsiniz də bu gün hansı komandada udacaq uşaq. Elədir, yaxşı. Yəni ayrı bir. Yəni oğulluq, indi mən oğluyam da, hə. Onun rastxodu çoxdur, ha. Demirdin ki, keçər məni övladlığa götür. Götürmüşəm axı. Belə ana axı nə xəş verir. Nə Deyən, yalancının şahidi yanında olar. Nə dedi ki, mənə övladlığa gör. Evim var, evlərim var, maşınlarım var. Ha, da yine bir dəfə... Bağlarım var, pullarım var, bir cədən ana nəvaziş lazım. Dedim, gəl balam, gəl. O boyda da yüreği vardı, da aynı sizə. Çox qabağa getmir, bu da balaca oğlumdur, evdə qırışasız bir yerdir. Bu balaca oğlumdur, o harası balaca? Elə balaca olur, ha? Balaca, balacayımdır. Çox balaca. Yine balacadır. Sağ ol. Alkışlar gelsin. Ay bay bay. Eşitmedim. Gör bak gör ne dedi. Ev maşın mənə qalmalı.